pensiyaların, ne bileyim, çörek pulunun ve müəyyən işlerin pullarını vur verseler vaxtı vaxtında cəmiyyətimizdə. Bu virusla bağlı dolanışıq necə gedir? Çətin, çox çətin. Çox çətin. Ona görə ki, şəxsən elə adam var ki, evində heç kartof soğanı yoxdur ki, heç olmasa onun balasını yedirsin. Mən bu qədər bilirəm. Çox sağ olun. Çox. Tərtər rayonunda yaşayan məcburi köçkünlər bildirir ki, koronavirusla bağlı karantin elan olunduğundan iş yerləri bağlanıb, dolanışıqları çətinləşib. Dövlətin yardım məqsədi ilə işsiz vətəndaşlara verəcəyi 190 manat sosial yardım üçünsə məşğulluq mərkəzlərində adları yoxdur. Vətəndaşlar qeyd edir ki, yaşadıqları binada hətta daha çətin vəziyyətdə olanlar bir otaqlı mənzildə 9 nəfər yaşayan ailələrdə var. Onlar bildirir ki, bəzi marketlər ehtiyacı olan ailələrə nisbi ərzaq məhsulları verərək bu yolla köməkli edirlər. Mən özüm bilmirəm, bütün toxumçuluqlar bağlanıbdır. İndi Tərtərdə bir o qədər yoxdur toxumçuluq. Əsas Bərdə şəhərindədir, qonşu rayondur. Biz də Bərdə şəhərinə gedib toxumu aldıq. İndi bizi Bərdə şəhərinə buraxmır. Yollar bağlanıbdır. Bizi buraxmırlar, cərimə eləyirlər. Toxumçuluqlar bağlanıbdır. Hal-hazırda da əkinin, məhsulun əkin vaxtı çatıbdır. İndi biz nə etməliyik? Bizim də dolanışığımız bundandır. Biz nə etməliyik? Nə cür etməliyik? İndi fermerə azadlıqdır da deyilir. Amma mən Bərdə şəhərinə keçəm. Yoxlamısınız, getmisiniz? Yoxlamışam, getmişəm. Mən Bərdə şəhərinə keçəm. Demisiniz nə ilə bağlı gedirsiniz? Deyirəm də, deyir ki, sən Tərtər vətəndaşsan, ancaq Tərtərdə ola bilərsən. Tərtərdən kənara çıxa bilməzsən. Mən nə varmalıyam bəs? Bu pensiyaların, nə bilim, çörək pulunun və müəyyən işlərin pullarını vur versələr vaxtı vaxtında cəmiyyətimizdə. Bu virusla bağlı dolanışıq necə gedir? Çətin, çox çətin. Çox çətin. Ona görə ki, şəxsən elə adam var ki, evində heç kartof soğanı yoxdur ki, heç olmasa onun balasını yedirsin. Mən bu qədər bilirəm. Çox sağ olun. Çox adam burada işləmir, evdədir. Bu komendant saatına görə də işə gedənlərin bəzisi gedir, əksəriyyətini edə bilmir. Onda bu icazədən adamların başı çıxmır, adi mənim başım kimi, komitədən olsa başım kimi. Mən icazəni haradan alım, nəyindən alım dedim mən ora bura. Şuna bazara market ezada. Onu göre camatın vəziyyəti var. Çok sağ ol. Yok, kovan ışık yok. Sağ ol. Ha, bizim mali vəziyyətimizi soruşursunuz. Bəli. Burada hamımızın problemi eynidir. Uzağa getməyək. Bax, mənim qapı bir qonşum var. Burada 8-9 nəfər bir otaqlı bir ev veriblər, orada qalırlar. Birinci bu məsələni həll eləsinlər. Bu məsələni həll eləməyən 190 manatı gətirib verəcəkdi buna. Səhv demirəm ki, qonşular. Bunu indi hara lazımdır ver. Bax, 10 nəfər, 8 nəfər bir otaqda qalır. Nəylə dolansın? 190 manatla dolansın. Tutalım ki, mən adımı yazdırmamışam məşğulluğa. Özüm də işləmirəm. Orada burada fəhlə işləyən adama bağlanıb. Adım da məşğulluqda yoxdur. Bəs onda mən neyim? Bu özləri üçündür. Özləri ayrı və özləri də götürəcək. Məşğulluqda olanların üçün gətsinlər, versinlər, heç nə olmaz. Səhv demirəm ki, bax, nə eləsən, bax. Dolanışınız ana, necədir? Bu virusla bağlı fikrin nədir? Evdə qal, çölə çıxma, bir yıb dolanışı, bahatçılıqla. Pis çətindir, pisdir. Çünki heç ərdə işləmirəm. Yoldaşlar həmçinin. Maraq yarım, ha? Bir ildə yaşılaşmaya ərzə verməyəcək, hələ şət çağırmaq söhbəti yoxdur. Günə minnik qazellərə gedirik, o sahə sənin, bu sahə sənin. Heç nədə, o da dayanıqdır. Adımız da məşğulluqda yox. Yox, bu kartonun qiyməti niyə qalır? Bir mal 20 qəpiyə. O hələ görüşür. Soğan qaldır, soğan qaldır. Nətər dolan, nətər yaşayan? Yeni ekibə gələrdiniz ya. Sələb prezidə əmr verir, üçün qiymətləri qaldırmayın. Amma onun yanlışlar, hamısı qiyməti qaldırır. Biz də qalırıq, faha baxaq. Pulumuz yox, alandırıq. Yox, bir yerdən gəlirimiz yox, ailə vəziyyətimiz ağır.
Bazar iqtisadi, bazarı da qaldırıblar qiymətini. Şeydir. Olana bilməyir. Allah haqqı bir şey gəlməcə deyir ki, deputat seçki vaxtı deputatlar cəmaat qapıdan əl çəkmirdi. İndi xeyir ola, bir dənə adam gəlib maraqlanmış görək. Mən özüm 4 dəfə bacının qəbulunda olmuşam. Heç birində məni qəbul eləmir. Nədir? Qəbul eləmir. Heç birində qəbul eləmir. Bax bunu apar Müstəqim Məmmədova deyən. 4 dəfə qəbulunda olmuşam. Hər əsində əlimə bir düdük verib evə kimi. Nə ilə bağlı getmisiniz? Nə ilə bağlı getmisiniz? Müstəqim Məmmədova yanına. Problemlə bağlı getmişəm. Şəhv demirəm, qardaş, mən yalan danışmıram, oğurluq eləmirəm. Yaşılaşdırmaq, haradasa biri iş versin, işləyək, ailəmizi dolandıraq. Ailəmizin vəziyyəti çox çətindir. Ay, səhv deyəndə nə pis danışam, 4 dəfə qarılıqda olmuşam. Dünyana gələ bilmirik, dünyana gələ bilmirik, ailə vəziyyəti çətindir. Pazarda da qiymət qalxıbdır, soğan, kartof, pamuk, qahadır. Pullaşı yoxdur, onu alın. Məcburi köçkünlər bildirir ki, onlar SMS-lə icazə ala bilmirlər. Buna görə də ərzaq və digər zəruri ehtiyaclar üçün evdən çıxa bilmirlər. Qeyd edirlər ki, kommunal ödənişləri ödəməkdə də maddi cəhətdən çətinlik çəkirlər. Artıq buraya gələndə 2 il bunda qabaq. Bizə deyirlər ki, yanvar ayına qədər olan işıq pulumuzu da bundan sonranı ödəyəm. Biz də onu ödədik. Borcumuz qutardı. İndi hələ bir mənə məsələn 68 manat borc ödəyibdi. Mən də hələ 5 manat pul aparıb yürüyə bilirəm. Ayrı heç arada işim yoxdur işləmək. Gelib günü 10 manata fəaliyyət edirəm. Onu aparıb 5 manatın işinə yürüyürəm, onu da çıxırlar. İşə gedə bilirsiniz indi? Yox, indi yox. 10 ilə yetərə getmir. Elə oturmuşuq evdə. Ənə ilə dolanırsınız. Allahım adına. Gəl, belə də dolanışıqdır. Nə bəlir ki? Yığılmış içəri uşaq böyük bəyət dedim. 130-230 var, ben perisiyalar 5-5 gözə bizimlə. Allah köməklər olsun, gelib perisiyaya borcu alıb gətirib. Marketlərdə Allah kömək olsun, verirlər elə gələ. 300 manatı gelib perisiyaya alıb gətirmişəm, onu gelib marketlərə yoxlayıb gələ bilər. Hal-hazırda bu dəqiqə gedib burada hansısa aptekə, hansısa gedək məsəl üçün bir tükana, mağazına, marketə gedək görək hamısı eyni səviyyədə verir, verdiyi alınır. Hər şey bahadır. Hər şeyi qaldırırlar. Ala bilmirik. Məmurlar sağ olsun. İndi məmurların qorxusu olmasa, hələ çox eləyərlər. Bir dənə bu cəmaata baxmaq lazımdır. Cəmaatın qaydına qalmaq lazımdır. İndi, məsəl üçün, mən dolanıram, amma bu dolanmır axı, o dolanmır axı. Bəli, bəli. Onu nəzər almaq lazımdır.